ABŞ hərbiçiləri Florida ştatında hipersəsli silahları sınaqdan keçirdi. BTV reportu istinadən xəbər verir ki, bu barədə TASS agentliyi məlumat yayıb. Quru qoşunları və hərbi dəniz qüvvələri bu yaxınlarda Florida ştatındakı Canaveral burnunda ABŞ kosmik qüvvələrinin bazasında qeyri-nüvə hipersəs sistemini sınaqdan keçirməyə başlayıblar. Bu sınaqlar istifadəyə hazır hipersəs texnologiyasının inkişafında mühüm mərhələ oldu deyə Nazirliyin nümayəndəsi bildirib. Pentagonun əməkdaşı sınaqların uğurlu olub-olmadığını deməyib. O, sözü gedən sistemlərlə bağlı başqa təfərrüatları açıqlamayıb.